Salam aleyküm. Mən Dora Bayma. Robotexnikə kursunda okuyuram. Okubu gələmə 2 ay oldu. Pantometr arkalı lampiçikə rəngləri özgərədi. Qızıl, sarı, göy, yeşil şu rəngi özgərədi. Hazır mən sizləri göstərəmə. İna, qızıl, sarı, yeşil, göy, sarı, yeşil, göy. Üçdə bir rəng yaradı. İşi, işini yarım səddə yaşadım. Mən bunu qıyında bol evədim, ləkin qıyım məsəkən.